Çarşamba.
çarşembesi. Navruz bayramının ilk çarşembesi. Bu çarşembenin yalancı çarşembe, əzəl çarşembe. Sular Navruzu da adlandırırlar. Bu çarşembesində su ve su mənbələri təzələnir. Arxlar qaydaya salınır. Su hövzələrində abadlıq işləri görülür. Su ilə bağlı müxtəlif çəlinçlər kesilirlər. Su çarşembesi suya tapınma inamı ilə bağlıdır. Hələ gün doğmamışdan hamısı üstünə gedir. Əl üzünü yuyur. Birbirinin üzərinə su çiləyirlər. Su üstündən atlanır. Yaralıların yarasını su çiləyir. Xalqın inamına görə su çarşembesi günü təzə sudan keçənlər, azarını bezarını ona verənlər bir boyu xəstəlikdən uzaq olur. On çarşembesi, on çarşembesi mənimdə üçüncü çarşembe, üçü yetəsində deyilir. On gəlbim Azərbaycan halkını təsəkkürüncə işimli sabah bir bərəkət rəmz olur. Bu çarşembədə tonqallar daha möhtəşəm yandırırlar. Alın ruhu arınma mərhələsinin sonu sanırlarmış. Qədim dövrlərdə o çarşembesində tonqalı hündür yerdə tam təpə başında qalayan bütün ellərin tonqalın başına yıxsanlarmış. Odunlar yenisi alışmağa başlayanda qız gəlin odun şərəfindən nəğmələr söylərmişlər. Yer çərşənbəsi günündə şəhər qarışanda hər həyətdə, hər məhəllədə tonqallar qalanır. Tonqal başına toplananlar növbə ilə üç dəfə onun üstündən tul atlanırlar. Bu anda pezardan, bəxtbəxtlik və fəlakətlərdən xilas olmaq, günahlardan qurtulmaq niyyəti ilə edilir. Evlərdə plov dəmlənir, süfrəyə daha çox quru meyvə və dənəli bitkilərdən hazırlanan sərəzlər düzülür. Həmin gün bir qarış böyümüş səmərinin ortasına qırmızı lent bağlanır. Yer çərşənbəsində həm də son çərşənbəyə və Novruza hazırlıq görülür. Ev eşit, həyat vəcə faza təmizlənir, şirniyyatlar bişirilir. Torpaq çərşənbəsi. Torpaq çərşənbəsindən əksər hallarda ilin ayın axır çərşənbəsində deyilir. Sonuncu çərşənbə əvvəlki üç çərşənbəyə nisbətən daha təmtanıqlı keçirilir. Müxtəlif ayinlər icra olunur, hamı təzə geyinir. Başı, hələ, əyəli, xına yaxınlar. Yerlənçəkdə yerlənir, su falına baxırlar. Qapı pusurlar, axırıncı çərşənbədə cavanlar səhərdən axşama canalay oynayırlar. Ümid edirik ki, tədbirimiz sizin dövrünüzü oxşayır. Söz verilir 5 və 9 ismi şagirdlərimiz. Hörmətli müəllimlərimiz, əziz şagirdlərimiz, bu Novruz gəlinin yarasını qızı vəkirsəldir. Bəs onlar hanı? Yox, bu səfər yox. Bəli, gözəl bir musiqi ilə onları çağıraq. Son, üç, iki, bir. Novruz gəlin, yaz gəlin, bir əlində saz gəlin, bir əlində xonçası, azıb gülür gözəsi. Bülbülə avaz gəlir, Novruz gəlir, yaz gəlir. Bülbülə avaz gəlir, Novruz gəlir, yaz gəlir. Kösa sən də gəlsənə, gəlik salam versənə. O torbanı ver görək, yumurtalar rək verək. Hər biri can dərmanı, ver dolduraq torbanı. Hər biri can dərmanı, ver dolduraq torbanı. Novruz, Novruz baharı, ay baharı, günler günler mübarə. Bahçamızdakı gül olsun, ay gül olsun, gül olsun, gül olsun, ay gül olsun. Ne olmasak, neyle sağ olsun, evde sizler sağ olsun, ay sağ olsun. Açıp açıp saat gelsene, gelip salam versene. Gözleri doldursana, kosanı yola salsana. Buyruğu ayrılığı, çatları tut buyruğu. Kosan bir oyun eyle, kuzunu kuyun eyle. Yıkar bayan haksası, keserin koyun eyle. Ay keser, bir daha yürek daha, koy bak bir daha. Ay, damahar, ben
Novruzca bayramını təbrik edirəm. Bu Novruz elimizə, obamıza şadlıq, bərəkət, xoşbəxtlik gətirsin. Mən də Kəsənin təbriklərinə qoşuram. Əfşana. Hoş geldin.
Söz verilir 6. sınıf şagirdlerine doldu dade denenler sene değil. 6. Thank you.
Thank you.
şeyler kaldı. Arzular gelir, bu güzel yurduma ilk bahar gelir. En şirin, en güzel arzular gelir.